biz Özbekistanda faciə olandan sonra Azərbaycana samolyotla gəldik. Və burada bizi Xocalıya apardılar. Yəni cəmaati. Bazilərini Saatlıya, bazilərini Gəncəyə, bazilərini Xocalıya apardılar. Atam bilinən Gəncəyə getmişdik. Amma sonra yoldaşım bizi Qarabağ apardı, Xocalıya. Ola, heç o vaxt çox gənc idim. O da qədər də aklımda qalmamışdır amma ki yoldaşımla bir yerdə getdik. Neçənci il idi? 92 falan ilə idi. Çox da yadımda yoxdur. Yalan olmaması üçün də. Sevmiyorum yalan danışma o yüzden. Ha, sonra ondan Xocalı faciəsi olmaq olacaqdı ki bizi çıxartdılar. Sonra Saatlıya tərəf gətirdilər. Orada Allah kömək olsun, Azərbaycanlıların evinə də girdik. Türklər də var idi, bizi qəbul etdilər. Yəni evlərdə saxladılar. Sonra ondan Qaynanamgül Kürdəmirə gəlmişdilər. Orada da baraklarda yaşayırdılar, Molla kənd yerində. Orada biraz Qaynanamgüldə qaldıq. Sonra atam Xaçmaz da burada Dəvəçi rayonunda oraya gəlmişdilər. Bu Allah şükür Paşazada ev tikmişdi onlara. Allah kömək olsun. Yəni atam dedi ki, buraya gəlsəz, orada siz də rahat edə bilirsiniz. Atamgilin yanına oraya gəldik. Sonra 95-ci illərdə zaten 94-də atam rəhmətə getdi. Sonra biz orada qaldıq. 2007-də bizim 11 noyabrda evimiz yandı. Sonra bu icra başçısından, Dəvəçi rayon icra başçısından Navruz müəllimdən yardım istədik. Yəni gəldik ki belə oldu, evimiz yandı, köməklik göstərir dedik. Heç bizim xəbərimiz olmadan Allah köməki olsun, o Navruz müəllim qaçxın qomamı yazmış, prezidentimizə mi yazmış, ondan bizə bu evi təqdim etdilər, verdilər. 10 gün sonra ayın axırında, noyabrın axırında yoldaşımı çağırdırdı Növrüz müəllim Əli Həsənov bizə evi vermişdir. Bu evi verdilər bizə noyabrın axırında. Biz buraya köçüb gələndə bu evlərin hamısı boş idi. Bir tənə biz varıdıq. Bizim qarşıdakı yandakı evdə Ravan müəllimin evində buradakı işləyib evləri tikən kişilər yaşayırdı. Başqa heç kismə yox idi. İndi mənim problemim ondan ibarətdir ki, ailə şeyinə görə, burada iş tapa bilmədik uşaqlarımıza. Yoldaşım Rusiyaya qazanc dalına getdi ki, bu evlərimizin ətrafını uşaqlar daha böyüdü, evləndirmək lazım. Hal-hazırda biri əskərdədir. Heç etməzdən evimizi boşa deyirmiş. Nə əsasla? Burada yaşamayırsınız deyənə. Ki, ben burada olmadığıma göre, o yüzden avadanlığımı hamısını alıp, şimdi aparacağım, bakacaksınız. Yine güne salıblar. Deməli, bu da sayğasıdır, boşdur. Dövlətimizin, hökumətimizin, cənab prezidentin yaratdığı şəraitdən, amma belə istifadə edildi. Bax, ev boşdur. Rasim Tağzadə, Mənzil İstismar Departamentinin Qaçqınlar Komitəsidir. Departman, bu Türk. Biz bir dənə Türkü girincə eləyibdir, qalıbdır ortalıqda. Türkiyədən ben qaynanam orada xəstə duşam, balaca oğlum orada lisədə oxuyur və bizdə belə göstərirlər iki dövlət, Türkiyədə belə qəbul edirlər iki dövlət, bir millət olaraq. Amma aynısını burada da bekləyirdik. Biz zaten burayı da elə, özümüzün yerimiz, yurdumuz kimi qəbul etdilər, Allah kömək olsun da. Yəni bu son çox üzücü oldu. O bu qəsəbəni ciddi yoxlatmaq lazımdır. Rasim Fağızadənin qəsəbənin adı necədir buranın? Qarabağlı qəsəbəsi. Şabran rayonunda Qarabağ. Bu qəsəbə ciddi yoxlanmalıdır. Çünki mən görürəm, faktik olanda belə də baxıram. Görürəm ki, boşdur deyə, fakt göz qabağındadır. Boşdur deyə, qazı işlidir. Biri orada, biri burada. 70 dənə var, 70-in 15 dənəsi bombalan boşdur. Prezidentimizdən xahiş edirəm, Mehriban xanıma xahiş edirəm ki, ben burada tək millətçə Türk olaraq çox təhqir olundum. Yəni icra nümayəndəsi olaraq Azər müəllim, Əvrəddin müəllim gəlib evimizdən eşyalarımızı alıb çölə atıblar ki, sizin burada haqqınız, hüququnuz yoxdur. Oğlum şu an əskərdədir dedim. Bəs oğlumu mən zaten bekləyirdim belə bir şey olmasını, gözləyirdim ki, bizi çıxartmaq istəyəcəklər. Və onlara müraciət eləmişəm ki, oğlum bu şimdi əskərdədir. Məndən soruşdu, o əsəfidir, nə idi? Soruşdu ki, nə zaman gələcək?
Dedim yanvarda gələcək. O da dedi ki, nə yaxşı, yanvarda gələr. Alarsan oğlunu da gedərsən Türkiyəyə. Amma mənim uşaqlarım burada doğulub böyüyüblər. Bura özlərinə vətən kimi seçirlər, vətən bilirlər. Yəni o Türkiyədə yaşasalar da belə onların vətəni Azərbaycandır. Çünki burada doğulub böyüyüblər mənim uşaqlarım. İçəri keçə bilirsiniz. Buradakı Jek müdürü ilə At familiyası buradakı Jek müdürü ilə At familiyası necədir? Azərdir, amma familiyasını bilmirəm. Bir də buradakı nümayəndə Əmrəddin müəllim. Dev fərdələrim yox. Əmrəddin müəllim kimdir? Nəyə görə qoymuşlar? O da kənd səviyyəti buranın. Aha, yəni kimin göstərişi kimi bunu eləyib? Yəni kim göstəriş verib ki, sizi Qaçqın.com-dan göstəriş veriblər, mənə elə dedilər. Aha. Nə qədər doğru, nə qədər yanlış bilmirəm. Bütün fərdələrimi tutub, yoxlar, atıblar, hər şeyimi bu vəziyyətdə qoyublar. Valla o günü onu da verəndə Rasim Tağızadaymış olaraq müəllimə, yəni göstəriş verən. Sizə deyiblər ki, Rasim Tağızada tapışırıq verib ki, siz məsələ Rasim Tağızadanı yəni axtarmağa da cəhd göstərmişsiniz ki, bir soruşasınız problem nədir, müraciət etmişsiniz ona hər hansı bir şəkildə. Valla, bənə dedilər ki, sən hara getsən də get, mümkünü yoxdur, sizi çıxardacaqlar. O iki şəxs dedi sizə, demək. O yüzden hatta ben yazılı şekilde ərizə verdim ben bu Azar müəllimə ki, mən olmadan bir daha xahiş edirəm. Ayın 7-si bir dəfə tökmüşdülər. Və ikinci dəfə də ayın 7-si də tökəndən sonra mən yazılı ərizə verdim ki, xahiş edirəm. Mən olmadan bir də evimi bayrar çölə atıram. Hara ərizə verdiniz? Bu Azar müəllimə, JK demişəm. Amma bənə elə ki dedilər, ben Türkiyə səfirliğuna sığınmaq istədim. Çünki başqa heç bir yerə getmək aklıma gelmedi o an. Dedim ki bir tane yani Qaçqın.com'dan ki elə məlumat verirmişsələr bunlara ben nə qayıra bilərəm.